siz turun rəhbəri kimi. Yox, mən yox, siz baxırsınız bayaq qiymətə. Hə, mən şirkətə məlumat verim. Siz şirkətin nümayəndəsisiniz o zaman. Bəli, amma mən mənlik deyil də bu. Sizin məqsədiniz nədir bura? Məqsədimiz məlumat almaqdır. Nə ilə bağlı məlumat? Ümumiyyətlə qəza ilə bağlı. Hansı şirkətdir? Tur şirkəti. Adı? Olacaq, veriləcək sizə. İndiyə qədər adı olmayıb şirkət? Yox, olmayıb hələ ki. Şirkətin adı var da. Yoxdur, yoxdur. Hələ ki yoxdur. Ay, hara ki gəlin də məlumat. Yox, qız məlumat verir.